Gəncədə yol nəqliyyat hadisəsi baş verib. Hadisə şəhərin Nizami Gəncəvi prospektində qeydə alınıb. Hərəkətdə olan iki Vaz markalı avtomobil və Azərpoçta məxsus Lada Largus markalı minik maşına toqquşub. Qəza zamanı Lada Largusda olan sərnişin Azərpoçtun əməkdaşı 1987-ci il təvəllüdlü Arzu Məmmədov xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Fuad Nazımoğlu, Fuad Sadıqov, APA TV, Gəncə.